Xəzər rayonu Türkan qəsəbəsindən sujetimiz var. Qəsəbədə elə küçələr var ki, son 50 ildə küçələrin yolları bir dəfə də asfalt üzü görməyib. Lakin qəsəbənin icra nümayəndəsi həmin təmirə ehtiyacı olan küçələr qaldığı halda öz yaşadığı Qasım İsmailov küçəsini təmir etdirib. Həm də yaşadığı evin qarşısına qədər. Əməkdaşımız Rəşad Vəkiloğlunun sujeti var. İzləyək. Əlim əlimlə qonşu olduğumuza görə, özü bu küçədə yaşadığına görə. Sakinlər küçələrinin təmir olunmasına görə ərazi nümayəndəsinə minnətdarlıq edir. Neçə vaxt o ərazi nümayəndəsi? Bir il olar. Bax, ondan qonşu olmasaydınız küçəniz asfalt olacaqdı? Yox. Yəni Allah razı olsun ki, yəni ki çəkdi. Digər asfaltsız küçələr var. Bəli, bəli. Ancaq digərlər isə Türkan qəsəbəsində keçilməz vəziyyətdə olan torpaq yollar qaldığı halda yalnız öz yaşadığı küçəyə asfalt çəkdirən icra nümayəndəsindən narazıdırlar. Xalam oğlu əlili idi, ərəbə ilə gedib gələ bilmirdi. Biz də şikayət yazdıq, bilməyəm, harasa yazmışdı xalam oğlu. Əlbəttə ki, yəni digər küçələrə asfalt çəkilsə, yəni uşaqlar gedir, böyük var, kiçik var, yaşlısı var. Qəsəbə sakinləri deyir ki, ərazi nümayəndəsi Əli Quliyev küçəni öz vəsait hesabına təmir etdirib. Təmir işləri Qasım İsmailov və Boz küçələrinin kəsişməsində təxminən 1 kilometr məsafədə aparılıb. Həm də icra nümayəndəsinin yaşadığı mənzilin giriş qapısına qədər. Məmur vəzifəyə təyin edilərkən üzərinə düşən öhdəliklərdən biri də vəzifədən sui istifadə deyil, xəlafləri çərçivəsində vətəndaşlara xidmət göstərməkdir. Ancaq görünən odur ki, Türkan qəsəbəsi üzrə ərazi nümayəndəsi Əli Quliyev birinci özüm, sonra vətəndaşlara xidmət devizi ilə çalışır. Belə bu qəsəbədə onlarla asfaltı ehtiyacı olan küçə qaldığı halda öz evinin qarşısına qədər yaşadığı küçəni asfaltlaması da belə vəzifə səlahiyyətlərindən su istifadə deyilmi? Əli müəllimgili çəkdiriblər, yəni indi icra hakimiyyəti zad, bəli. İcra nümayəndəsindən xəbərlə bağlı məlumat almaq istədik. Məlumat almaq istədik ki, niyə qəsəbədə daha çox təmir ehtiyacı olan küçələr olduğu halda öz yaşadığı yola asfalt çəkdirib? İş vaxt olmasına baxmayaraq, nə icra nümayəndəsi Əli Quliyev, nə də qəsəbə bələdiyyəsinin sədri Böyükağa Yariyevi tapa bildik. Ancaq görünən odur ki, qəsəbədə bəzi sakinlər icra nümayəndəsi ilə qonşu olmaqlarına görə özlərini şanslı sakin hesab edirlər. Siz onda nə də gətirib? Əli müəllim həm məhəllə qonşumuz olduğuna görə, həm yolumuz düzəldiyinə görə. Əli özü də bu küçədə yaşayır. Bəli, qabağım. Yaşamasaydı bu küçə asfalt olacaqdı yoxsa? Olacaqdı, hasansa, gələcəkdi. Avtomobil Yolları Dövlət Agentliyindən isə həmin küçənin asfalt olmasından xəbərsiz olduqlarını dedilər. Məsələ ilə bağlı Xəzər rayon icra hakimiyyətindən bildirildi ki, sürücüdən ünvanda yaşayan və sağlamlıq imkanı məhdud olmaqla yalnız əlil arabasından istifadə edən vətəndaşlar tərəfindən yaşadıqları küçənin asfaltlanmasına köməklik göstərilməsi ilə bağlı icra hakimiyyətinə müraciət daxil olub. Müraciətdə vətəndaşlar yolun üstümara qərarsız vəziyyətdə olması səbəbindən həmin küçədə əlil arabası ilə hərəkətin çətinliyi yaratdığını bildiriblər. Məhz buna görə də həmin küçəyə asfalt örtüyü çəkilib. Əlavə olaraq bildirilib ki, hal-hazırda qəsəbənin digər küçələrində texnika cəlb edilməklə torpaq səthinin hamarlanmasına başlanılıb və yaxın müddətdə həmin küçələrin asfaltlanması işlərinin həyata keçirilməsi nəzərdə tutulur. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.